Azərbaycan tarixinə qanla yazılmış Xocalı soyqırımının 29-cu il dönümünü yaşayırıq. Amma ilk dəfədir ki, fərqli şəkildə işğal edilmiş torpaqları azadlığa qovuşmuş, şəhidlərinin qanı alınmış bir xalq kimi. Çünki 30 il idi ki, Azərbaycan gəncliyinin qəlbində qisas hissi alovlanırdı. Nəhayət, ötən il sentyabrın 27-sindən başlayan vətən müharibəsi müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuzun parlaq zəfəri ilə başa çatdı. 44 günlük vətən müharibəsi nəticəsində Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı rayonları və Şuşa şəhəri işğaldan azad edildi. Qüdrətli Azərbaycan ordusunun qarşısında aciz qalan Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur oldu. Noyabrın 10-da imzalanan üç tərəfli birgə bəyanata əsasən Ağdam, Kəlbəcər və Laçın rayonları bir güllə atmadan, bir şəhid vermədən Azərbaycana qaytarıldı. İndi artıq Qarabağda bərpa və quruculuq dövrü başlayıb. Bu qisası həm də almaq bizdə bir düşüncə dəyişikliyi yaratdı. Əvvəllər məğlub olmuş xalq kimi Xocalını qeyd eləyən bir Azərbaycanlı, Azərbaycan vətəndaşı indi qalib xalqın təmsilçisi kimi bu hadisəyə yanaşır. Artıq bu bizim üçün kədərlənmək bir obyekti kimi baxılmamalıdır. Bu bizim üçün bir qırmızı xətt kimi baxılmalıdır, ibrət dərs kimi baxılmalıdır. Bir də necə edək ki, Xocalını yaşamayaq. Bir də necə edək ki, məğlub xalq durumuna düşməyək. Onun üçün də yaxşı təşkilatlanmalıyıq. Gələcəyin proqramını doğru hazırlamalıyıq. Bugün ermənilərin məğlubiyyət sindromunda yaşadığı hissləri biz artıq kənardan müşahidə edirik, görürük hansı duyğular yaşayırlar. Demək, məğlub olmaq olmaz, bundan sonra ancaq qalib gəlməli və bir də Xocalı faciəsinin yaşamaması üçün, Xocalı faciələrinin başımıza gəlməməsi üçün biz bu duyğunu, qələbə duyğusunu, qalib xalq duyğusunu hər zaman içimizdə aktual, diri tutmalıyıq. Bu bizi mütləq uğura daşıyacaqdır və Azərbaycan torpaqlarının tamamilə suverenliyimiz altında olmasını təmin eləyəcəkdir. Biz birlikdə gücümüzü ortaya qoyaraq, doğru təşkilatlansaq, heç bir düşmən Azərbaycan xalqına qalib gəlmə imkanına sahib olmayacaqdır. Xocalı bizim üçün geriyə dönüşdə qırmızı xətdir. Bura qayıtmamaq üçün mütləq qalib olmalıyıq. Xocalı qətliamı haqqında həqiqətlərin dünyaya çatdırılması, bu faciənin xalqımıza qarşı soyqırımı aktı kimi tanınması üçün Azərbaycan dövləti tərəfindən bütün zəruri addımlar atılır. Faciəyə ilk dəfə hüquqi siyasi qiymət Heydər Əliyev tərəfindən verilib. 1994-cü il fevralın 24-də Milli Məclis Xocalı soyqırımı günü haqqında qərar qəbul edib. BMT-yə dünya dövlətlərinə bu qətliamın gerçək mahiyyətini açıqlayaraq beynəlxalq ictimaiyyəti erməni terrorizminə qarşı təsirli tədbirlər görməyə çağırıb. 2008-ci ildə Heydər Əliyev Fondu Xocalıya Ədalət Beynəlxalq Təbliğat və Məlumatlandırma Kampaniyasına start verib. Ötən müddət ərzində dünyanın 15-dən çox ölkəsi parlament səviyyəsində, eləcə də Birləşmiş Ştatların 25-dən artıq ştatı İslam Əməkdaşlıq Təşkilatı Xocalı soyqırımını tanıyıb. Washington Post, Times, Le Monde, İzvisiya, New York Times, Reuters kimi məşhur mətbu orqanlar müxtəlif vaxtlarda Xocalı faciəsi haqqında məqalələr dərc edib. Xatırladaq ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələri keçmiş Sovet ordusunun Xankəndi şəhərində yerləşən 366-cı motatıcı alayının dəstəyi ilə aylarla mühasirədə saxlanılan Xocalı şəhərinə hücuma keçərək onu yerlə yeksan ediblər. Bu soyqırımı zamanı etnik mənsubiyyətlərinə, azərbaycanlı olduqlarına görə 613 nəfər, o cümlədən 106 qadın, 63 uşaq və 70 qoca xüsusi qəddarlıqla öldürülüb. 487 nəfərə ağır bədən xəsarətləri yetirilib. Eyni zamanda 8 ailə tamamilə məhv edilib. 130 uşaq valideynlərindən birini, 25 uşaq isə hər iki valideynini itirib. Xain hücum nəticəsində 1275 insan əsir və girov götürülərək işgəncələrə məruz qalıb. Onlardan 150 nəfərin, o cümlədən 68 qadın və 26 uşağın taleyi bugünə dək məlum deyil.